Herkese salam dostlar, hoş gördük. Bugün sizler için çok güzel bir maska hazırlayıram. Bu maskanı hazırlamak için bize ilk önce 2 xörək kaşığı limon suyu, üzerine ise 2 xörək kaşığı təmiz bal əlavə edirik. Çalışın bal organik olsun. Yani organik olsa daha yaxşı olar, daha çok xeyir olacak sizin yüzünüzde. Ve bir de yumurtanın ağını. Ve ağını ağırana kimi ilk önce çalırız. Sonra ise həmin karışımın üzerine elave edirik. Ve yaxşıca yine de karıştırırız. Bu üç karışım bir-birine karışana kimi yaxşıca karıştıracağız. Ve sonra ise üzerine başka elavelerimizi edəcəyik. Bir-birinə qarışana kimi yaxşıca qarışdırdıq. İndi isə üzərinə bir xörək qaşığı süd əlavə edirik. Süd çalışın bişməmiş süd olsun. Sonra isə yenə də qarışdırırıq. İndi isə üzərinə bir xörək qaşığı yenidən zeytinyağı əlavə edirik. Əgər sizdə zeytinyağı yoxdursa, bunu badam yağı ilə də əvəz edə bilərsiniz. Çalışın badam yağı, amma şirin badam yağı olsun. Yenə qarışdırırıq. İndi isə son əlavəmiz var. Nişasta əlavə edəcəyik üstünə. Siz əlinizdə olan hər hansı bir nişastadan istifadə edə bilərsiniz. Bu kartof da ola bilər. Məndə isə qarğıdalı nişastası olduğu üçün qarğıdalı nişastası əlavə edirəm və qarışdırıram. Çalışın nişasta təmiz həll olana kimi yaxşıca qarışdırın. Sonra isə bişirəcəyik. Üzərinə bir çay qaşığı nişasta əlavə elədik və qarışdırırıq yenə də. Bir-birinə qarışana kimi, nişasta həll olana kimi qarışdırırıq. İndi isə sobanın ən aşağı gözündə yaxşıca bişiririk. Baxın, mən sizə çalışın bişirdiyiniz müddətdə əlinizə qarışdırın. Baxın, bu cür kıvam olmalıdır. Yəni, kıvamı bu cür olmalıdır. Sizdə də çalışın bu cür olsun. Sonra isə götürürük. Kənarda soymağa qoyuruq və soyduqdan sonra isə kiçik bir bankaya əlavə edəcəyik. Bankaya əlavə elədikdən sonra 6 saat soyduzuda gözlətdikdən sonra bu maskanı üzümüzə edirik. Üzünüzdə hər dəfə maskanı çəkmədən öncə hər dəfə xatırlatdığım kimi ilk öncə üzünüzü təmiz təmizləyin və maskanı sonra isə təmiz üzünüzdə çəkin. Bu maskanı çalışın hər gecə, yəni gecələr edəsiniz. Maskanı 10 gün edəcəyik, 10 gün müddətində bir gün edəcəyik, bir gün etməyəcəyik. Çalışın maskanı gecələr üzünüzə çəkin. Bütün üzümüzə çəkirik. Göz altı xarici olmaqla bütün üzümüzə maskanı çəkirik. Bu maskanın üzümüzə faydası odur ki, üzümüzdə olan qırışları, üzümüzdə olan kiçik ləkələri, yəni bir çox xeyri var üzümüzü. Üzümüzü nəmləndirəcək, qırışlarımızı aparacaq, kiçik qırışların yerini dolduracaq, ləkələrimizi aparacaq. Yəni üzümüzə çox xeyri var. İstərsiniz bu maskanı etmədən öncə, ilk öncə üzünüzün şəklini çəkin, sonra isə maskanı edib bitirdikdən sonra, üzünüzü yuduqdan sonra yenidən üzünüzün şəklini çəkin və qarşılaşdırın. Özünüz də fərqin ilk dəfədən hiss edəcəksiniz. Maskanı üzümüzə çəkdikdən sonra 1 saat üzümüzdə gözlədirik, 1 saatdan sonra isə az su ilə üzümüzdən maskanı çıxarırıq. Sonra əgər üzünüzdə quruluq hiss edərsəniz, üzümüzə nəmləndiricimizi çəkirik və yatırıq. Bu günlükdə videom bu qədər. Mənə dəstək olmaq üçün kanalıma aşağıdan abunə olub və videoma like ata bilərsiniz. Hələlik, gələn videolarda görüşənə dək.